Türkiyə və Amerika Birləşmiş Ştatları münasibətlərində öncə Suriya, ardınca Rusiya S-400 raketdən müdafiə sistemləri və F-35-lərlə bağlı yaşanan gərginliyə daha biri əlavə olunur. BakıXəbər.com xəbər verir ki, Amerika Birləşmiş Ştatları Konqresinə təqdim olunan yeni layihə onsuz da gərgin olan münasibətləri daha da ağırlaşdıra bilər. Amerikalı demokrat senator Bob Menendez və Respublikaçı senator Marco Rubio-nun Konqresə Şərqi Aralıq dənizində Amerika Birləşmiş Ştatlarının Yunanıstan, İsrail, Yunan Kipri üçlüyünə dəstəyini nəzərdə tutan layihə təqdim edib. Amerika Birləşmiş Ştatlarının Şərqi Aralıq dənizi strategiyasını dəyərləndirən təhlükəsizlik eksperti Yusif Alabarda Türkiyənin bir çox istiqamətdən hədəfə alındığını deyir. Onların əsas hədəflərinin Şərqi Aralıq dənizi ilə başlayan bir problemi eyni vaxtda Suriyada Fəratın şərqində də başlatmağı düşündüklərini güman edirəm. Türkiyə üçün iki cəbhədə eyni vaxtda problem yaratmaq siyasəti güdürlər. Bu məqamda Fəratın şərqində fəaliyyətlərimizə davam edərkən, Şərqi Aralıq dənizindəki fəaliyyətlərimizi də heç bir şəkildə güzəştə getmədən davam etdirməliyik. Statın sonu. Ekspertin fikrincə, Şərqi Aralıq dənizində Türkiyəyə qarşı yetişən təhlükə barədə də xəbərdarlıq edib. Şərqi Aralıq dənizində bir strateji qasırğa gəlir. Cəmiyyət buna hazır olmalıdır. Çünki bizim iki alternativimiz var. Ya hər şeydən əl çəkib Amerika Birləşmiş Ştatlarına boyun əyəcək bir siyasətə idarə olunan bir Türkiyə olacağıq, ya da bizə hörülən divarları yıxıb öz siyasətimizi inşa edən ölkə olacağıq.